Ucarda oğurluq edən Göysay rayon sakini saxlanılıb. Gecə saat 3 radələrində pəncərədən marketə oğurluğa girən şəxs düz dükan sahibinin qarşısına düşüb. Əlbəyaxa zamanı naməlum şəxs market sahibinə dəmir parçası ilə xəsarət yetirərək hadisə yerindən uzaqlaşıb. Ucar rayonu Alpod kəndi ərazisində yerləşən market gecə saat 02:23. Dükan bağlı olsa da sahibi içəridə təmizlik işlər aparır. Bu zaman marketin hündürlüyüdə yerləşən pəncərəsindən bir nəfər düz onun qarşısına düşür. Oğru dükana girmə sevincini yaşamamış obyekt sahibi ilə qarşılaşır. Tərəflər əlbəyaxa olurlar. Əlbəyaxa zamanı oğru vintaçanla sahibkara xəsarət yetirərək hadisə yerindən uzaqlaşıb. Zərər çəkən hadisə barədə polisə məlumat verib. İstintaq zamanı məlum olub ki, bu, son bir ay ərzində şöbəyə daxil olan eyni məzmunlu ilk şikayət deyil. Avqust ayının 15-də rayonu Küsəkən kəndi ərazisində yerləşən dükanların birinə dam hissəsini qıraraq qanunsuz daxil olub, oradan pul, müxtəlif növ siqaret və bir ədəd mobil telefon aparıblar. Keçirilmiş istintaq əməliyyat tədbirlərinin nəticəsində qeyd olunan hadisələrin Göyçay rayon sakini Yunus Quliyev tərəfindən törədilməsi müəyyən olmuş, saxlanılmış Yunus Quliyev törətdiyi hadisələri özü səmimi olaraq ilkin zatlarında etiraf etmiş. Ucar rayonunda pəncərədən içəriyə daxil oldum, düşana. Düşan yiyəsinə rastlaşdım. Düşan yiyəsinə cibimdə olan açıq ilə xəsarət yetirib, oradan qaçdım. Sonradan saxlanıldım və Ucar rayon polis şöbəsinə gətirildim. Əməlindən peşmanam, səhv eləmişim. Göysay rayon sakini 29 yaşlı Yunis Quliyev oğurluq əməlinin yalnız Ucar rayon ərazisi ilə məhdudlaşmadığını bildirib. Ucar rayon Küçəkən kəndində dükana girmişəm damından. Oradan kasadan siqaret, pul, bir də ki kontrol oğuramışam, bir də telefon. Təzəldən Göyçədə Almakilə girmişəm, oranla kasadan yedir, oradan siqaretə uğramışam. Faktla bağlı rayon polis şöbəsinin istintaq bölməsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanaraq iqtidai istintaq davam etdirilir.